Ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan silsilə idman tədbirləri davam edir. Növbəti belə bir yarış Azərbaycan Qış İdman Növləri Federasiyasının və Şahdağ Turizm Mərkəzinin təşkilatçılığı, eləcə də Milli Olimpiya Komitəsinin, Gənclər və İdman Nazirliyinin və Dövlət Turizm Agentliyinin dəstəyi ilə təşkil edilib, daha ətraflı indi təqdim edəcəyimiz süjetdə. Şahdağ Turizm Mərkəzində dağ xizəyi üzrə həvəskərlər arasında Heydər Əliyev kuboku təşkil olunub. Yarış 12 kateqori üzrə keçirilir və 50-dən çox xizəyçi bu yarışda öz qüvvəsini sınayır. Tədbirdə Gənclər və İdman Naziri Fərid Qayıbov, Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev, Milli Olimpiya Komitəsinin nümayəndələri və bir sıra tanınmış idmançılar qonaq qismində iştirak ediblər. İlk dəfə Şahdağda təşkil olan yarışın birinci günündə 3 böyük yaş kateqoriyasında kişi və qadınların ibarət xizəkçilər slalom gigant növü üzrə mübarizə aparıblar. İştirakçılar 500 metr məsafədə qüvvələrini sınayıblar. Gənclər və İdman Naziri Fərid Qayıbov yarışla bağlı təəssüratlarını bölüşüb. İlk dəfə dağ xizəyi idman növü üzrə gigant slalom yarışları keçirilir və mən inanıram ki, bu yarışların sayı çox olacaq, davamlı olacaq. Çox istərdik ki, beynəlxalq yarışlar keçirsin Şahdağ Turizm Mərkəzində və inanıram ki, bu yarışlarda biz görəcəyik. Azərbaycan Qış İdmanı Növləri Federasiyasının baş katibi Günel Bədəlova da turnirlə bağlı danışıb. O yarışın əhəmiyyətindən söz açıb. Mən düşünürəm ki, bu tipli yarışların təşkili ümumiyyətlə əsas məqsəd Azərbaycanda qış idman növlərinin təbliği, bu idman növlərinə insanlar arasında marağın artırılması və daha çox insanların bu idman növünə cəlb edilməsidir. İdman tədbiri çərçivəsində flashmob da təşkil olunub. 160 turizm könüllüsü tərəfindən pankartlarla ümummilli lider Heydər Əliyevin şəkli əks olunan görüntü və Heydər Əliyev 100 il yası nümayiş olunub. Yarışın sonunda müxtəlif kateqoriyalar üzrə qaliblər medal və diplomalar təltif olunublar. Onlara həvəsləndirici hədiyələr təqdim edilib. Veteran kişilər arasında turnirin qalibi Birləşmiş Ərəb Əmirlikləri təmsilçisi Daniel McKennell və gənclər arasında çempion Polşalı Viktor Sionik qələbə təəssüratlarını bölüşüblər. Hello everyone, my name is Daniel Otis. I'm from the. Hər şey həqiqətən möhtəşəmdir. Özümü çox xoşbəxt hiss edirəm. Gözəl bir məşq həftəsi keçirdik. Təşkilatçılıq mükəmməldir. Burada dağa dırmanmaq barəsində möhtəşəm təcrübələr qazandım. Azərbaycanda dağa dırmanan ilk insanlardan biri olmaq çox gözəldir. I feel excited. Həyəcanlıydım. Yarışa burada başlamaq çox xoşdur. Şahdağı çox sevdim. Əvvəlcə biraz problem yaşadım. Sonra işlər qaydasına düşdü. Getdikcə yaxşılaşdı və sonda qalib oldum. Bu mənim Şahdağa ilk gəlişim deyil. 3 il əvvəl də burada olmuşdum. Xizə sürmək üçün əla məkandır. Buranı hər kəsə tövsiyə edərdim. 2 gün davam edən idman tədbirinə uşaqlar arasında 3 yaş kateqoriyası üzrə yarışla yekun vurulub.